Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə mərkəzə yaxın Məlik Həsənov küçəsində 91 marşrutuna yaxın ərazidə 1.4 3 1.4 sotun içində demək bir 3 otaqlı həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara gözəl evlər qismət eləsin. Sona qədər izləyin ki, haqqında sizə məlumatlarımı verim. Evin qiymətini videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərinizə çatdırıram. Ev yaşayışlı evdir. Yola, mərkəzə yaxın ərazidə yerləşir. Məktəbə də rahat gediş gəlişi yaxşıdır, rahatdır. Yan tərəfləri açıqdır. Gördüyünüz kimi də həyətində belə bir artıq əşyalar yığmaq üçün qladovkası var. Belə gördüyünüz kimi də evin raşotkaları da hamısı qoyulub. Evdə nəmişlik yoxdur. Bu nəzərinizə çatdırın. Demək, bura əvvəl kürsüsü olub, hörmətli izləyicilər. Yolun qalxmanı əlaqədar kürsü itib. Demək, bura giriş hissəsidir. Mətbəxdir belə, istipoldur. Bunu nəzərinizə çatdırın. Buradan keçirik. Bura sanuzel hissəsidir. Sanuzel də tam təmiri vəziyyətdədir, istipoldur. Buradan daxil oluruq birbaşa zala. Zala hardasa 22 kvadrat olar, 20-22 kvadratdır. Gördüyünüz kimi də təmirləri normal, hal-hazırda yaşayışlı bir evdir, səliqəli bir evdir. Buradan keçirik bir dənə də otaq. Hər otaqlarından evin demək olar içinə tam rahat işıq düşür, hörmətli izləyicilər. Bura uşaq otağıdır, nəzərdə çatdırın. Bir 10-12 kvadrat olar. 10 kvadrat rahat var. Demək, burada da bir yataq otağıdır. Əslində yox, bu otaq biraz balacadır. Bura uşaq otağıdır. Bura 8 kvadrat, 9 kvadrat olar. O burada 12 kvadrat zad olar. Təxmini ölçü deyirəm, hörmətli izləyicilər, az fərq eləyər. Burada bir balaca bir otaqdır. Hörmətli izləyicilər, yenə qeyd edirəm, sənədləri Damaboy adres ünvanlı olacaq. Bunu nəzərinizə çatdırın. Kimlərsə evini satmaq istəyirsə 055 389 38 08 nömrəsi ilə əlaqə saxlayın. Evlərin satılmağına köməklik göstərə bilərik. YouTube'da Seçal Əmlak, TikTok'da, Instagram'da Seçal Əmlak adı ilə istədiyiniz evləri izləyə bilərsiniz. Evlərə abunə olun. Evlər hamısı kodlaşdırıb, zəng vuran zaman kodları götürmək yaddan çıxmasın. Qaldı ki, evin qiymətinə, evin yeri yaxşı yerdə yerləşir. Bunu nəzərinizə çatdırın. Qiymət 63 min manat start qiymətdir. Real alıcı olsa endirim olmağına olacaq, birbaşa sahibi ilə görüşəcəksiniz. Son sözü də hörmətli izləyicilər, ev sahibi deyəcək. Sona qədər izlədiyiniz üçün də təşəkkür edirik. Allah ev olmayanlara gözəl evlər